patı əməliyyatından danışacağıq. Beyin o dərəcədə formatlanır ki, nə ata olur gözlərindən, ana, ancaq narkoç. Çətin idi onu qəbul eləmək ki, mən narkomanım. Emosional problemlər bunun üçün çox ciddi zəmindir. Bu insanların həqiqətən dəstəyə ehtiyacı olur. Birbaşa mərkəzə gəldim. İlk bir il çox vacibdir. Nəticəmi görmüşəm, günü bugün üçün azad yaşayıram. Ailələrlə işləmək. Bizdə həftədə bir dəfə valideynlərlə görüşdüm. Mən evdəkilərimin üzündə qürur görürəm. Elin sözü bu akşam saat 22:10 Space'de. Sponsorlar: Min Bərəkət Halal Neymət, Azad Həyat Rehabilitasiya Mərkəzi.